Salam aleykum, hörmətli izləyicilər. Mən sizinləyim, yenə Azər Zahid. Biz yoxlama layihəsində start veririk və gedəcəyimiz məkan hal-hazırda Xırdalan şəhərində yerləşən yeni istifadəyə verilən, artıq istifadəyə verilmiş böyük bir saraydır, Xəzinə Sarayıdır. Bugün Xəzinə Sarayı ilk dəfə olaraq Şadlıq Sarayını yoxlayacaq. Oradakı olan prosesləri sizlərə göstərəcəyik. Salam aleyküm qardaş. Salam, salam. Adınız nədir? Hidayət. Hidayət müəllim, ATV telekanalı yoxlama layihəsi. Hoş geldiniz. Biz Xəzinə Sarayı yoxlama gəlmişik, zəhmət olmasa qapınızı açın. Məlim, bura şəxsi mülkiyyətdir, bura icazə olmaz. Başa düşürəm, şəxsi mülkiyyətdir, amma bir əlaqə saxlayın, deyin ATV telekanalı yoxlama layihəsinə gəlmişik. Onda bir dəqiqə özür istəyirəm, icazə alın. ATV kanalından gəliblər, çəkiliş aparmaq istəyirlər, icazə verirsiniz. Deyin, yoxlama layihəsi. Niyə görə gəliblər, niyə çəkirlər? Əbdül müəllim, deyirlər yoxlama layihəsidir, yoxlama layihəsi. Ver mənə zəhmət olmasa. Əbdül müəllim, salam əleyküm. Əleyküm, salam. Əbdül müəllim, sizinlə danışan Azərdir, ATV telekanalının yoxlama layihəsinin inspektoru. Biz gəlmişik buranın yoxlamağa və Xəzinə Sarayı haqqında bir balaca mətbəxindən və sarayın özündən insanlara necə xidmət göstərir, onu yoxlamaq istəyirik. Zəhmət olmasa açardınız da qapını. Xoş gəlmişsiniz. Dedi, xoş gəlmişsiniz, asıl zəhmət olmasa. Xəzinə Sarayıdayıq, Xırdalanda yerləşir şəhərin mərkəzində. Saxlama olmaz, bir dənə götürürüm. Narahat olma qardaş, narahat olma, heç nə olmaz. Saxla burada maşını. Birbaşa girəcəm, sarayın özünü ilk baxışdan göstərəcəm. Sarayın çöl görünüşünü sizə təqdim edəcəm və sonra isə mətbəx, zal, hər bir detalı sizə təqdim edəcəm. İdab mən, sizin heç nədən narahat olmayın, hər şey qaydasındadır, yaxşı? Mənə kimsə istəsə yaxınlaşa bilər. Yəni administratorların kim varsa yaxınlaşa bilər. Hörmətli izləyicilər, hal-hazırda xatırladım ki, sarayın ilk baxışdan girişi çox əladır. Mən bunu yaxşı deyəcəm, çünki bunu 5 ulduzlu otellərdə görürəm. Çünki 5 ulduzlu otellərdə yalnız bəzilərində hətta çöldə hovuz olur və gözlərin kimi toyların olması üçün bəylə gəlinə xüsusi özəl üzük, o da ki ağ qızıl kimi təsəvvür edilib. Deməli, bir zal, iki zal, qızıl zal, gümüş zal var. Bəygəli üçün gözəl xarakteriz edilib. İkinci zaldır. Əbdül müəllim, buralar niyə təmizləməmsiniz? Xatırlanın ki, hörmətli izləyicilər, bax bu xidmət sektoru məhz gün ərzində toylar olmaqla 600-700 min nəfərə xidmət edəcək. Ona görə biz buranı yoxlamaq üçün gəlmişik, yoxlamaq borcumuzdur. Mühafizə də bizim damımızca gəlir, elə bilir ki, burada nəsə baş verəcək. Narahat olmayın, hər şey qaydasındadır. Birinci başlayacağım qızıl zaldan. Salam əleyküm. ATV telekanalı yoxlama layihəsi. Çox gözəl. Adınız nədir? Tahir. Tahir müəllim. Tahir müəllim, xeyir olsun. Sağ ol. Hər şey qaydasındadır. Hələ ki ilk baxışdan mən dedim 5 ulduzlu otellərdə, yəni hovuz görürəm, burada da var. İnşallah. Bu mükəmməldir. 5 plus qoydum buna. İlk baxışdan başlayaq foyenin dizaynından, hörmətli izləyicilər. Əbdül müəllim, bunlar yığışdırmaq lazımdır. Bax burada reklam xarakterli şeylər var. Onlar deyin götürsünlər. Divan, aksesuarlar, yəni bəzədilmə foye üçün çox əladır. İdealdır. Ağ rəng, qızıl, zalatisti, yəni belə deyək, qızıllı rəngdə. Dekorativ əşyalar, foyenin gözəlliyi digər restoranlardan özəlliyinə görə seçilir. Yəni bu müasir otellərdə bu standartlar qoyulur. Mənim xoşuma gəldi şəxsən. Mərmərdən gözəl. Yəni bu qardrob sayılır da, hə? Sizin adınızı bir də deyim mənə, mən Tahir. Tahir mənim. Mənim yanımda olun. Mən sizə sual verəcəm. Qardrob neçə nəfər nəzərdə tutulub? 300 nəfərlik. Qardrob istəmizdə mərmər, üslubumuz, dizaynımız çox gözəl. Yəni bu mən sizdə görürsüz ki, hörmətli izləyicilər, nə varsa onu təqdim edirəm. Həm pis, həm yaxşı. Nə görürsüzsə bu xidmət sektoruna aiddir. Foyedə güzgü, buranı biraz da açır. Bu dizayn əslində güzgü qoyulur ki, yəni zal daha böyük görsənsin. Çox qəşəng bir ideal bir fikirdir. Bəyaz, oğlan evi, qız evi, pul salınan yer, əsas məsələ. Buranın da gözəlliyi yaxşıdır. Mebellərin özəlliyi çox rahatdır, maraqlıdır. Fikir, yəni qara, ağ, çox gözəl düzəldilib. Gümüş, zal, bu nə gözəldir? Gümüş, zal, bəyaz, zal, bunları yəqin harasa vuracaqlar. Burada nədir? Əlillər üçün. Necə? Əlillər üçün. Hətta bu ilk dəfədir məncə burada görürəm. Şadlıq saraylarında ilk dəfə olaraq əlillər üçün sanuzel. Suyumuz da var, əladır. İsti su və soyuq su. İkisi də var. Əlillər üçün hazırlanmış
Çox gözəl daha sizə deyim ki, bu əslində düşməli aşağı, yoxsa belə qalır. Əllər burada eləşdiyi zaman bu endirilir. Aha. Küləyi bura dayır, burada əllərə tutulur. Bax, buna da mən 5 plus qoyuram. 50-ləri nəzərə alıblarsa bu əla. Ümumilikdə birinci dizaynla başladıq, hörmətli izləyicilər. Mən istəyirəm aşağı sanuzel yerinə gedim. Görüm necədir. Gördüyünüz hər bir şey realdır. Biz yoxlamağa davam edirik. Burada xanımlar üçün və bəylər üçün ayrılır. Hə, qardaş dedik bura xanımlar üçün ayrılmış. O, nə gözəl, nə gözəl. Qırmızı rəngdə. Qırmızı rəngdədir. Xanımlar. Rahat. Yəni tualetdə nə qədər düzgündür ki, əslində xanımların oturub gözləməyi. Özləri üçün rahatlıqsa, ya burdakı makiyaj eləsinlər özləri üçün rahatlıq dincəlmək üçün. Hə. Normal. Gəl. Biz nə varsa hörmətli izləyicilər onu göstəririk. Bura da gözəl. Qəşəng. Su var. Əla. İsti soyuq suyumuz yerində. İsti suyumuz da var. Soyuq suyumuz da var. Burada hər şeyimiz qaydasında. Sizə deyim ki, çox qəşəng düzəldilib. Yəni zövqlədir xanımlar üçün. Bəylər də belədir eynisində. İlk dəfədir bax bunu görürəm. Bu qrim otağı əslində hörmətli izləyicilər tualet hamamında da belə deyə istifadə eləmək olar qızlar, xanımlar üçün. Amma burada özəl bir şey yaradıblar. Necə ki, 50-lər üçün də tualet olmağa özəlliyi. Bunu da özəl edirlər ki, gələn qonaqlar burada məhz əyin başların üstündən düzəldə bilər. Yəni, hər şey qaydasındadır. Zal. Nədən başlayaq? Masalarda əla. Masalar zövqlə işlənir. Qarim əmin, gəlin bura. Masalar zövqlə işlənir. Neçə nəfər təxminən bura? Bura 456 nəfər. 456 nəfər. Yəni çox böyük bir zaldır, stulsuz zaldır. İdealdır, yəni mənim fikrimcə. İşləmələr çox zövqlə işlənib. Yəni mərmərdən istifadə olunub. Qab-qaşıq sistemində belə deyək də seçilib, gözəldir. Yəni bu mənim fikrimdir. Mənim xoşuma gəlir şəxsən. Həm müasirdir, həm dəbə uyğundur. Bəygəlin masası. Toylar üçün həmişə ən prioritet məsələ bu olur, bəygəlin masası. İşıqla, zövqlə düzəldilir. Heç bunu bəzəməyə ehtiyac yoxdur, yəni deyim ki, sizəm. Bəygəlin masası ürəkdən düzəldilib. Çox yaxşıdır, xoşuma gəldi. Buradan görsənmək görsənir əla. Qapı üstündə monitor var və arxada böyük monitor var. Hansı ki, digər divarları zəbt eləməyiblər. İki dənə, həm oradan, həm buradan baxmaq üçün əla. Bəygəlin arxada dincəlmə otağı. Dincəlmə otağı. Bu, dəridən hazırlanıb. Bu, mən bunu çox görmüşəm bəygənin otaqları, yəni istirahat otaqları, amma buranın görə özəlliyi nədir? Bura da gözəl düzəlib. Hə, burada bəygənin üçün sanuzel, soyuq suyumuz, isti suyumuz qaydasında. Məncə idealdır, heç yana tərpənmirsən. Təmiz, əsas odur ki, təmizdir, tərtəmiz. Bax, mənim əsas məsələm budur. Hər təmiz olmalı. Musiqiçilər üçün xüsusi özəl səhnə ayrılır. Normaldır, əladır. Bu da xüsusi özəl səs sistemi üçün artıq ortalıqda gəzmir. Kabellər, o səs avadanlıqla ortalıqda görsənmir. Bura mətbəxdir, mətbəxə buradan daxılır. Mətbəxin girişi çox gözəldir. Mətbəx birbaşa zala daxılır. Neçə zal var burada? Burada 4 dənə zal var. 4 dənə zal var. Qaz sobalarımız, hamısı müasirdir. Burada nə hazırlanır? Bu olamaların, kələpələrin... Yəni, ayrıca özəl qazanlardan istifadə olunur da. Xüsusi özəl, bax, bu avadanlıqda istifadə olunur. Bu da mükəmməllikdir, yəni yenilikdir. Burada fırın sobaları hazırlanır, yeməklər hazırlanır. Burada yəqin ki... Çörəklərin pişirib hazırlanmaq. Çörəklər də özümüz hazırlayır. Bəli, çörəklər özümüz hazır edirik. Çörəklər peşləri də pişirməsi. Hə, şirniyyat da hazırlanır. Bu da ofisiantların qulluq elədiyi, qonaqları qulluq elədiyi. Mənə lazımdır, qablar hara gedir, harada yuyulur. Buyurun. Buradır? Bəli. Elə qablar düz girmişəm. Qablar burada, yeni təzə qablar burada saxlanılır. Buradan sonra dəyişilir. Bu, özəl su qabları yumaq üçün, yəni... Və təzyiqlə yumaq üçün. Təzyiqlə. Burada nədir? Bu qablardır, qabları üçün yuyursan konveyerindən bundan yuyulmaz. Hətta bu da var. Bəli, qabları. Yəni buradan təmiz qablar gedir. Bəli. Çirkli qabları qoyuruq, onlar hamısı orada yuyulur. Özü yuyulur. Bəli. Yəni evdə xanımların istifadə edəcəyi makina burada restoran üçün nəzərdə tutulub. Yəni mən bunu bir dəfə görürəm. Mənim ən yaralı yerim bax havalandırma sistemidir qardaş.
bütün kafelerde, restoranlarda olmuş bir nisesinde. Yeri gelmişken, hürmetli izleyiciler, reçomuzdan xarş edelim, gelen hafta gelen efirlerden anonslar versin ki, bir şehrin hansı mərkəzlerinde olduq. Onu izleyip dərhal qayıdırıq bura. Mən sizə bu hava çekmenin təmizliyini yoxlayacağım. Mənim en yaralı yerim təmizliyi olan hissedir. Havalandırma, niye, tamamen, niye narahatsız böyle? Havalandırmamız təmiz deyil. Yo, hazır, yani təmiz. Sözsüz. Qaydasında. Bunu mən üstümə çəkə bilərəm rahat şəkildə. Mətbəxizə, mən indi hal-hazırda 5 üstə gəl deyərdim, amma çok sonda yenə rəy verəcəksə. İnşallah. Bəh. Yəni, hörmətli izləyicilər, indi hal-hazırda gördüyünüz şərq zalı özəl restoran kimi də fəaliyyət göstərir. Şadlıq sarayı deyil bura. Bəh, bəh. Neçə nəfər tutumu var buranın? Burası 92 nəfər. 92 nəfər. Yəni, burada banket zalı, banket salı kimi istifadə eləmək olar. Burada da yəqin ki, xidmət olanda qablar, qaşaqlar. Yuxarıda da oturmaq üçün zalı. Yuxarıda da 76 nəfər idi. İkinci mərtəbəsində 76 nəfər. Toplamda 150 nəfər. Bəli. Dizayn olaraq çox gözəldir. Yəni özünüz üçün gəlib banket olmayanda da ya bir restoranda otura bilərsiniz, sifariş verə bilərsiniz. Özəl olaraq bax buradan iki gümüş zalına daxil oluruq. Çöldən də giriş var. Biz içəri tərəfdən gəldik. Yəni buradan girdin, sol tərəfə restorana da gələ bilərsiniz, istifadə edə bilərsiniz restorandan. Buranın foyesi özəlliyinə görə seçilir. Tam fərqlidir. Yəni digərlərindən fərqlidir. Hətta zala çıxmaq üçün şüşəli şəffaf liftimiz də var. Xanım əlim, müştərilərdən narazı olan var mı? Müştərilər yox, hamısı razıdır. Biz, hörmətli izləyicilər, xatırladım ki, hər yerə gələcəyik. Bax, bu sizlərə, yəni bu görüntü sizlər üçün bir daha şahid edir ki, bizləri, sizləri. Yəni, bəlkə mən düz vurgulamadım. Siz bilin ki, biz istər-istəməz, istər böyük restoran, istər böyük xidmət sektoru, istər böyük otellər, istər kiçik otellər, kiçik restoran, kafelər hər birini yoxlayacaq. Və bugündən sonra 055-760-06-22 və eyni zamanda Azərzadə Instagram profilimə yazmaqla bizə deyə bilərsiniz ki, hər hansı bir xidmət sektorunu gəlin, çəkin. Məsələn, getmişsiniz bir kafeye, restorana və yaxud otelə və yaxud istədiyiniz xidmət sektorində olmuşsunuz, oranın nə isə xoşunuza gəlməyibsə, əgər xidmət tərəfdən xoşunuza gəlməyibsə və yaxud qiyməti, hesabı, orada göstərilən qulluq xoşunuza gəlməyibsə, bizə dərhal yazın, biz də həmin ünvana gedib sizlər üçün yoxlayacaq. Biz hər yerə gələcəyik. Yəni, nə varsa onu göstərir, həm yaxşı, həm pis. Əgər yaxşıdırsa, bu sizlər üçün reklamdır. Həm sahibkarlar, həm də ki istehsalçılar. İstehlakçılar üçün də ora əladırsa, elə əla kimi təqdim edəcəyik. Əgər nəsə çatışmırsa, bizim üstünlüyümüz odur ki, biz sizə deyirik ki, bir neçə gündən sonra yenidən qayıdacaq. O çatışmayan cəhətləri aradan qaldırırsınız və bir daha xalqımıza xidmət edirsiniz. Bir daha deyirəm, biz istehlakçıların hüquqlarını müdafiə edirik. Hal-hazırda isə Xırdalanda yerləşən böyük bir xəzinə sarayda yoxlama aparırıq. Deməli, bu zal gümüş zalına aid, hər şey də gümüşdən hazırlanıb. Masalar çox gözəldir. Mərmərdən hazırlanan masa özəlliyi seçilir, həmin qap sistemi. Yəni, bura gümüş zalına görə elə gümüş də demək olar, gözəldir. Və mənə deyilən məlumata görə, Tarim əm deyir ki, buradan daxil olursan, yuxarıda uşaq otağı var. Uşaqlar kompüter oynayır, əylənir, dincəlir. Bəli. Gözəl. Oyuncaqlardan istifadə edirlər. Buradan da hörmətli izləyicilər, panorama vasitəsilə görsənir. Həm uşaqlar valideynlərini görür, həm də ki yerlənəcəklər də var bunları. Mən bu zalada gümüş zalında 5 plus verərdim. Bax görürsünüz ki, yaxşı nə varsa onu təqdim edirik. Əsas olur ki, təmiz olsun və gözəl olsun. Belə yerlər düzəldirlər bəzi restoranlarda, amma otaqdan kənarda, göz nəzarətində, orada xüsusi adam qoyurlar, yəni öz restoran tərəfindən, o da ayrıca məsrəf tələb edir. Amma hal-hazırda düşən məkanla zala çıxır, ona görə uşaqlar hara düşsə də zaldan anaları, valideynləri görəcək. Buradan da özləri görür ki, harada kim necə əylənir. Bura nədir? Əla. Bura mangal otağı. Yəni bu qədər mangalın nəyə lazımdır bu qədər burada? Lazım olan da olur. Görürsən, 4 tane zalda. Gördük ki, toy başlar. Eyni vaxtda 4 tane zalda 4 tane kebabını təmin edilir. Təmin edilir. Qəşəng. Burada nə saxlanılır? Soyucuda. Yəni hazır toy olan zamanda sveji deyək də. Təbii, yeni kəsilmiş ətlər. Heyvanlar burada kəsilir, burada saxlanılır. Buradan da ora verilir. Bəli, oradan da verilir, doğranmış anda.
Biz yoxlamada hörmətli izləyicilər tətbiq olunan standartları yoxlayırıq. Hal-hazırda standartlara görə bəzi şadlıq sarayında restoranlarda bax bu gördüyünüz tibb məntəqəsi yoxdur. Bəlkə də tibb məntəqəsi kimi fəaliyyət göstərən balaca bir güya ki otaq var, amma burada hal-hazırda həm tibb məntəqəsi var, həm də həkim var. Həkim də toylar vaxtı fəaliyyət göstərir. Hər hansı bir hadisə baş verə bilər. Burası namaz otağıdır. Mən bura ayaqqabı ilə girməyəcəm. Çox gözəldir. Mən də bura 5 plus verdim. Burada dəstəmaz alırsan. İçsi su yerində. Əla. Buranı məscidə oxşatmışsın, belə deyək. Yəni rahat şəkildə qoydun, dəstəmazı aldın. Personal heyəti də gələ bilər və yaxud digər yerdən də gəlib namaz qıla bilər. Çox gözəl fikirləşiblər ki, yəni tək bu restorana gələn qonaqlar üçün deyil. Özəl qıraqdan gəlib namaz vaxtı etsən, namazını qıla bilərlər. Əla. Baxın, bax, əsas mənim yaralı yerimdir. Necə ki, soyuducularda bir ka, yəni markirovq olmalıdır. Ətlə toyuq bir yerdə, balıq ət bir yerdə qala bilməz. Tərəvəzlə ət qala bilməz. Bax, burada da çox gözəl bir şey düşünülüb. Toyuq sexi ayrıdır. Toyuq üçün ayrıca özəl bir... Baxın, göstərə bilərik. Toyuq, bax, burada təmizlənir, burada hazırlanır, burada soyuduculara yerləşdirilir. Bu toyuq sexidir. Bura balıq sexidir. Ət sexini göstərdim sizə. Ümumiyyətlə, toyuq sexari, balıq sexari bu standartlara tam uyğundur və bunu mən 5 üstəgəl qiymətləndirirəm. Toya qədər isə hazırlıq prosesi gedir. Təmizlik işləri xadimətçilər tərəfindən. Toya bir neçə saat qalmış, artıq ət sexi ətlə dolur. Onu da özəl görsənək. Havalandırma çox gözəldir. Bir dənə yuxarı kamerayla göstərin. Çox səliqəyinə işləyin, çox gözəl zövqünə işləyin və havalandırma mənə elə gəlir ki, yüksək səviyyədə olar. Standartlara uyğun olaraq yanğın aparatına baxa bilərsiniz, hörmətli izləyicilər. Rəngi də bilinir, qırmızı rəngdə və bu yanğın aparatımız da yerində. Yəni, hər mərtəbədə, hər mərtəbəyə ayrıca özəl standartlara tam cavab verir. Çox gözəl fikirləşilib. Personalın duşudağı, yəni ofisiantlar evdən gələndə bura. Ola bilərsə, bəlkə başqa bir işdən gəlir. Ola bilər ki, kimsə burada gecə işləyir, qalır. Yəni, yorğunçuluq olur, bu insan tələbatıdır, tərləyə bilər. Ona görə evə getməmişdən qabaq və yaxud qulluq eləməmişdən qabaq geyim dəyişilir zallarda. Onun üçün özəl burada çox gözəl hazırlanır. Duş otağı, əla, əla. Xüsusi çörək sexidir. Necə ki, ət sexi ayrıcadır, çörək sexi də buradadır. Çörək pişirilir. Yəni, restoranın tələbatını hər şey öz-özünə ödəyir. Ambar soyuducu. Hələ ki, ətləri vurulmuyub. Soyuducu da, yəni, yüksək səviyyədə. Əla. İstehlakçıların hüquqlarını müdafiə edirik. Biz yoxlama olaraq ilk dəfə Azərbaycan Tele Məkanında baxdıqca baxılan kanalda fəaliyyət göstəririk və xatırladım ki, bax, bu layihə ilk dəfədir ki, Tele Məkanında, Azərbaycan Tele Məkanında ilkdir, yenidir və biz sizlər üçün xidmət edirik. Bunun üçün 055-760-06-22 nömrəmiz bizim qaynar xəttimizdir. Azər Zahid mənim Instagram profilimiz bizə yaza bilərsiniz. Xidmət sektorlarının hər bir yeri gedib yoxlaya bilərik. Əgər hansı bir xidmət sektorundan narazısınızsa, fərq etməz, bu, bahalı bir yer olsun, ucuzlu bir yer olsun, biz gedib oranı yoxlayacaq. Yoxlayacaq ki, ora sizlərə daha yaxşı xidmət göstərsin. Belə, hörmətli izləyicilər, çıxdıq çöl tərəfə, yəni restoranın, bütün restoranların, Şadlıq Sarayının ən yaralı yeri, problemli yeri onun parkingidir. Bizim parking bura, arxa və o tərəf, sağ solda, belə, geobraz deyək. Neçə avtomobil tutur? 160. 160. Yəni 160, neçə zalınız, zalda neçə, ən böyük zalınızda neçə ailə olur, neçə nəfər olur? 456 nəfər. 456 nəfər. Yəni 150 avtomobildə ən azından 3 nəfər, 2 nəfər gəlsə, bu elə 300-350. Yəni normaldır. Harman, mən bu restorana olan fikriyim, zəhmət olmasa bunu saxlayın. Bu sizdə də qalacaq və gələn qonaqlarımız da görəcək ki, burada ATV telekanalı oldu, yoxlanıldı və hər şey, necə deyirlər, əla şərəsi. Bu bizim tərəfimizdən və bizim ATV adından, yoxlama layihəsi adından, komandası adından bunu, yəni istehlakçıların hüquqlarını qanunla qoruyuruq və yoxlamadan uğurla keçdik, xidmətə görə təşəkkürlər. Bunu sizə verirəm, bu sizin foyədə hər zaman qalacaq. Bütün ATV əməkdaşlarına, bütün oranın müdiriyyət heyətinə də təşəkkürümü bildirəm ki, belə bir şeylər yaradıb və xalqımız da bilir ki, gəldiyi məkan ya təmizdir, ya natəmizdir və səliqə səhmanı var. Bütün ATV-yə, ATV əməkdaşlarına hamısına çox sual deyirəm. Bax, bu verilişi yaratdığına görə. Bax, bu xidmət sektorlarına sizlərə göstərəcək, hörmətli izləyicilər. Bax, bu işarəni hansı
kafe, restoran, xidmət sektorları olan yerlərdə görürsünüzsə, ya belə, ya belə görürsünüzsə, bu o deməkdir ki, ora yoxlanıldı, əladır. Hal-hazırda mən sizə bura əla işarəsini qoydum və bunu çıxartmırsınız. Gələn qonaqlarınız görsün ki, bura bizim kanal tərəfindən, ümumiyyətlə, yoxlama layihəsi tərəfindən yoxlandı. Mən də sizlərə burada olmağı məsləhət görürəm. Sizinlə mən idim Azər Zahid, siz Xırdalanda yerləşən Xəzinə Saraydan, Xəzinə Palace-dan olan yoxlamanı izlədiniz. Burdan sonra dərhal yollanır başqa bir məkana. Başqa məkan haradır? İzləyin.